Salam, xoş gördük hər birinizi. Bu günləri mən çox gözəl, çox ləzzətli, həm görünüşü, həm dadı ilə hər kəsi heyran edəcək çiyələk şirniyyatı hazırlayacağam. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonuncan izləməyi unutmayın. Və məni digər sosial şəbəkələrdən və Instagramdan takip edərsəniz sevinərəm. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün 200 qram taxta peçeniyələri əlimlə ovmağa başlayıram bir qabın içərisinə. Mən istifadə etdiyim peçeniyələr adi sport peçeniyələrdir. Siz istəsəz yağlısından istifadə edə bilərsiniz. Mən yağsız istifadə etdim. Gördüyünüz bu qaydada peçeniyələri əlimlə ovmağa başlayıram. Daha sonra isə istəkanın alt hissəsindən əzəcəm. Peçeniyaları əzib toz halına gətirdikdən sonra 400-500 qram çiyələkli vaflini gördüyünüz bu qaydada əlimlə parçalar halına gətirirəm. Əgər yox, siz diri parçalar qalmağını istəmirsinizsə şirniyyatın içərisində blenderdən də istifadə edə bilərsiniz. Mən içərisində biraz diri parçalar qalmağını istədiyim üçün əlimlə ovururam gördüyünüz bu qaydada. Vaflini də əlimlə parçalayıb parçalar halına gətirdikdən sonra 150 qram, 200 qram üyüdülmüş fındıq ləpəsi və yaxud da ki, qoz ləpəsi də əlavə edə bilərsiniz. 100 qram otaq temperaturunda yumuşaldılmış kərə yağını əlavə etdikdən sonra 300-400 qram qaynadılıb qatılmış çıxış ununu əlavə etdikdən sonra bir bağlamada şəkərli vanil əlavə edib əlimlə yaxşı-yaxşı qarışdırıram kütləni. Əlimlə yaxşı qarışdırıb bitirdim. İndi isə bir pilingivin salafanın ikinci hissəsinə bir yemək dolusu qaşığı hazırladığım kütlədən əlavə edib salafanın uç hissəsinə doğru sıxmağa başlayıram. Gördüyünüz bu qaydada sıxacağam. İkinci hissəsinə yerləşdirirəm bütün kütləni hamısını. Vurmağa başlayıram çiyələk formasını alındırmaq üçün. Gördüyünüz kimi çiyələk formasına gətirdim. İndi isə pilingivin salafanın içərisindən çıxarmağa başlayıram. Gördüyünüz kimi çox rahat şəkildə də çıxır. Yəni ki, heç çətinliyi yoxdur. Siz də bu qaydada pilingivin salafanın içərisində edərsəniz çox rahat alınacaq. Bütün kütlənin hamısını eyni ilə bu qaydada hazırlamağa davam edirəm. Mənim hazırladığım qarışımla 20 ədəd çiyələk şirniyyatı hazırlandı. Gördüyünüz kimi çiyələk formasına gətirdim bütün kütlənin hamısını. İndi isə bir qabın içərisinə bir paket qırmızı çiyələk qida boyası əlavə edib üzərinə yarım stəkan da soyuq su əlavə edib qarışdırıram. Bir kasanın içərisinə də şəkər tozu əlavə edirəm. Hazırladığım çiyələk formasına gətirdiyim şirniyyatları isə qırmızı boyanın içərisinə əlavə etdikdən sonra şəkər tozunun içərisinə yerləşdirib hər tərəfini şəkər tozuna batıracağam. Şirniyyatımın hər tərəfini qırmızı boya ilə boyadıqdan sonra şəkər tozunun içərisinə əlavə edirəm. Gördüyünüz kimi hər tərəfini şəkər tozuna batırıram. Eyni ilə bu qaydada bütün şirniyyatları hazırlamağa davam edirəm.
Və bütün şirniyyatları qırmızı boya ilə şəkər tozuna batırdıqdan sonra yarpaqlarını hazırlamağa başlayıram. Şirin xəmirdən hazırlayacağım yarpaqları. Şirin xəmiri bu qaydada biraz qalın formada yaydıqdan sonra gördüyünüz bu fiqurla kəsməyə başlayıram yarpaqları. Gördüyünüz kimi çox rahat şəkildə kəsdim və çıxardım yarpaqları. Bütün yarpaqları hazırlayıb bir kənarda yığıram. Yarpaqları kəsib bitirdim. Öncədən gözlətdiyim yaşıl qida boyasındakı çöpləri isə yarpaqların orta hissəsindən yerləşdirib çiyələyə batırmağa başlayıram. Bu qaydada çiyələyin alt hissəsindən yarpaqları yerləşdirirəm. Çox rahat şəkildə yerləşir. Eyni ilə bu qaydada bütün çiyələklərimə yarpaqları düzməyə davam edirəm. Və budur, mənim çiyələk şirniyyatım artıq gördüyünüz kimi hazırdır. Çox gözəl, çox mühtəşəm alındı gördüyünüz kimi. İnanın ki, dadı da görünüşü qədər çox ləzzətlidir. Hazırlayan heç kəs peşman olmayacaq. Əminəm ki, sizlər də hazırlayacaqsınız. Hazırlayan hər kəsə nuş olsun deyirəm öncədən. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil butonunu aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun. Altyazı